Bu dəfə söhbət sizdə Eldar Mansurov. Sonradan bir xeyri olacaqsa... İlk dəfə fərqli... Mən də çox məmnunlaram. İlk dəfə özünə məxsus... Dinləyiciyə, tamaşaçıya xeyri olmasa, çox təəssüflənərəm. Gözünüz bizdə olsun. Verilişin sponsoru Ivy Garden Hotel. Hər vaxtınız xeyir, hörmətli tamaşaçılar. MTV Azərbaycanda söhbətsiz verilişi yenə də efirdədir və yenə də biz adət ənənəmizə sadiq qalırıq. Bugün növbəti xüsusi bir qonağımız var. Bugün Azərbaycanın xalq artisti, Azərbaycan bəstəkarlıq sənətində öz danılmaz bir yeri olan Eldar Mansurov bizim qonağımızdır. Hər vaxtınız xeyir olsun. Eldar müəllim, xoş gəlmişsiniz. Salam əleyküm. Eldar Mansurovla yəni bayaqdan bəri ünsiyyətdə olanda bir şeyə diqqət elədim ki, Eldar Mansurov həyat doludur, danışmağı, deməyi, belə zarafat eləməyi, mizahı çox sevən adamdır. Zarafatı eləməsən, yaşaya bilməzsən. Niyə görə? Onsuz da o qədər gün ərzində görsən ki, müəyyən bir vaxt ərzində o qədər negativ şeylər görsən ki, düşünürsən ki, məsələn, hirslənirsən, eləyirsən. Onu elə bunların ancaq üstündən zarafatla keçəsən ki, yəni ki, onları belə bir söz var, deyib, boş ver. Onlar şeyləri boş verməkdən ötürü. Eldar mənim musiqiçi ailəsində dünya göz açıb. Eldar mənim atası da musiqi sahəsində, qardaşı da. Babam da, ulu babam da. Yəni, nəsildən nəsilə keçən bir musiqi ailəsi, musiqi nəsil var. Bunu yəqin ki, sizdən soruşublar, amma mən yenə də soruşmaq istəyirəm. Müasir zamanda Eldar Mansurovun Azərbaycan efirlərində, radiolarında səslənən musiqilər ümumiyyətlə qan eləyir. Yox. Nəyi ilə sizi qan eləmir? Yox, çünki qabaq sənəti göstərirdilər radioda, televizorda, yəni ki, sənəti təqdim eləyirdilər. Bu günləri kimin pulu var, kimin adamı var, yəni ki, o ifaları, o musiqiləri səsləndirirlər. İndi sənətə və sənətkərə münasibət dəyişib. Yəni ki, sənət və sənətkarlar kağızdadırlar əsasən. Göz qabağında olanlar özünüz görürsünüz kimlərdir, nələrdirlər. Mən ad çəkmirəm, yəni ki, bizim əksər yəni ki, adamlar yəni ki, bu işlə məşğul olanlar özlərini sənətkar adlandırırlar. Hamısını da baxıram müsahibələrimdə, mən filan qədər sənətdəyəm. Valla, mən hərdən məsələn, belə baxıram yerindən duranlar, bu akademikdir. Profesordur, doktor naqlardır, uzatdır. Bunlar deyəndə ki, biz profesor, biz filan kəs, deyirəm, yaxşı, onda biz Seyyid Şuşinski kimidir, əgər siz profesorsunuzsa, Xan Şuşinski kimidir, Cabbar Qaryağdı kimidir, Sadıq Can kimidir. Onlar deməli, akademikdən yuxarı söz yoxdur da, profesordan yuxarı söz yoxdur. Əgər bunlar olursa, onda onlar kimidir? Amma çox adam da bunu bilirsiniz, nə ilə əsaslandırır. Dövrün tələbi, o dövrdə başqa cür idi, indi tamam başqa cürdür. Zəmanə ilə ayaqlaşmaq, təbii ki, hər dövrün öz sənətkarları olmalıdır, olub da. Başqa şey var burada, yəni ki, hər şey tərbiyə ilə bağlıdır. Keçmişdə böyük-kiçik vardı, ədəb-ərkan vardı, indi o şeylər yoxdur. Aygün Kazımova, Brilliant Dadaşova, Zülfiyyə Xanbabayeva, Faiq Ağarbaq. Bunlardan sonra gələn nəsil ifaçılır. Gəldi də, Rəya gəlib, nə bilim kimlər gəlib, hamısı gəlib. Tüzali Ağarbaq. Yəni, inkişaf edir bu şey, gəlir. Yəni ki, demək olmaz ki, məsələn, Aygünlə, Faiqlə və yaxud mənlə, Zülfiyyə ilə bunlardan qutardı estradamız. Xeyr, onlardan sonra başqa bir bakaleyin gəldi. O pakalin də gəndi, amma Rəya gəlib, onlardan gəncdir. Sabla Rəya gəldən sonra da gəl kimlərsə olacaqlar. Yəni ki, olmağa yaxşıdır. Nə deməkdir o, yəni bu nəsillərin davamı? O deməkdir ki, yəni ki, sənət daxilində bu işlə məşğul olan adamlar, yəni ki, davamı var. Yəni, bu davam sizi qan eləyir. Hə? Bu davam, bu zincir sizi qan eləyir. Mən sonrasını bilmirəm, nə olacaq, amma təxmini bilirəm, nə olacaq. Belə bir şey qeyd eləmişdim ki, bu zaman gələcək, Toyxana müğənniləri klassik oxuyacaqlar, klassik orkestrlərlə çıxış edəcəklər, yəni simfonik orkestrlə zadına. Vaxt gələcək klassik, yəni ki, xanəndələr, yəni ki, bizim belə də lordlə manuslar olacaq klassiklərimiz. Amma vaxt gələcək ki, bizim yəni simfonik orkestrlər, bizim məndən belə də bu sambalılar ki, üç badan bir qoz çalacaqlar. Bax, həmin dövrə gəlib çatmışıq. Həmin dövrdə də ifaçıların toylara getməyi olub və çox normal olub. Sadəcə olaraq onların bir fərqi olub ki, onlar
bir efirdə toylardan çox danışmayıblar. İkincisi də ki, toy mahnıları efirlərdə ifa olunmayıb. Amma bu toy məsələsi, musiqiçilərin, müğənnilərin toylarda getməsi, oradan qazanması, orada ifa eləməsi hər zaman olub. İndi belə bir şey deyim. Mən toylara heç prosim zatı öyrən bilmək istəyirsənsə, mənim öz atam Bəhram Mansurlu da toylara gedirdi. Həzbəb Hüseynovla, Arim Qasımovla, Ağaxanla, Yağubla, Mütəllim, bu da qalmayan adamların hamısının toylara girdilər. Bunlar oradan həm hörmətlərini qazanmışlar toylarda, yəni ki, ifaçı kimi, həm də ki, pullarını qazanırdılar yəni, o dövrdə. O, yəni ki, bu toy ifaçılığı həmişə olub, mən bundan danışmıram. Məsələn, bu günləri yerindən duran deyir, bəstəkərəm. Hamısı təzə söz çıxardım, indi şanson sözü arxasında gizlənib şansonlar, hamısı ara mahnılardır şansonda. Mən biraz telekanallardan uzaqlaşmışam, mən çalışıram, gedməyim, verəm, hiç danışmağa da xoşlamıram. Prosto da indi deyirsən, cavabı verəm bu barədə. Yəni ki, əskinə YouTube-da baxdı da, mən YouTube əhliyəm, yəni qulaq asıram, orada baxıram. Elə adamları, elə musiqiləri baxırım, milyonlarla, yüz minlərlə baxışlar. Normal musiqiyə o qədər baxış yoxdur. Yəni, harada ki, hoqqadan çıxırlar, onlara baxış çoxdur. Harada ki, normaldır, yəni ki, sənətdir, ona baxış yoxdur. Televizorda çıxışa hamı hazırlaşırdı. Görün, konsertlər vardı. İndi eləncək, nə müğam oxuyanlar var, nə müğam ifa edənlər var. Yəni ki, estradamızda zaten. Ha, niyə görə biz bugünə qədər danışanda estradamızdan Gül Ağa deyirik, Akif deyirik, Hüseyin Ağa deyirik. Başqaları da olub da, amma ki, bunlar göz qabağında, çünki bunlar sənətkar olublar. İndi amma yerindən hamısı sənətkardır. Valla hamı yerindən deyib, bəstəkaram, mən valla moment utanıram deyim ki, mən bəstəkaram, çünki onlar da bəstəkar, mən də bəstəkar, mən valla çəkinirəm o sözdən artıq. Bəstəkarlar İttifaqın sədri Firəngiz xanımla... Xayiş edirəm, mənim Bəstəkarlar İttifaqı haqqında hiçbir söhbət eləməyim. Oldu. Fikri var idi, onu deyəcəkdim. Nəysə, həqiqətən də bəstəkar adlandırıla bilmək üçün sənin simfoniyaların olmalıdır, sənin başqa əsərlərin olmalıdır və ya sırf musiqi mahnı janrında yazırsansa, sənə bir o qədər də ciddi bəstəkar kimi qəbul eləmirlər. Hərçənd ki, bəstəkarların bəziləri də söylür ki, elə ən çətin mahnı janrıdır. Çünki sən 3 dəqiqəyə bütöv bir fikri sığdırmağı bacarmalısan, bu da böyük bir istedad tələb eləyir. Bəstəkar olmaq üçün təkcə simfoniya yazmaq lazımdır. Tofiq Qulevin simfoniyalar vardı. Tofiq Qulev də mahnı yazırdı da. Seyid Rüstəmov da mahnılar yazırdı da. Bunlar, siz də o fikri müdafiə edirsiniz. Mən baxın, çox bəstəkarlar mahnı yazırdılar. Yəni ki, bəstəkar var ki, məsələn, Cahangir, simfonik əsərlər yazırdı, opera yazırdı, mahnı da yazırdı, Arif Məlikov da, Qara Qarayev da, Fikrət Əmirov da, hər şey yazırdılar. Yəni ki, bəstəkar belə olmur. Yəni ki, onları yazırsan yaxşı mahnı. Məsələn, hələ götürək bizim elə həvəskarları elə. Ələkbər Tahir həvəskardır, görün gözəl mahnılar yazırdı, incəcən yaşayır. Bir saniyə qarşıyam, o məsələn, o zövqsüz hərdan sözlər və musiqilərlə cəmaatı məsələn də onların, deyəm sən ki, cəmaatın zövqünü körüysəni, tərbiyəsini körüysəni, bax, o mahnıları qarşıyam mən. Heç kimi tanımırsınız, yəni yeni ifaçılı. Yeni deyəndə də bir 10 ilin 15 ilin. Görünüşə, mən hamısını, adlarını bilmirəm, çoxdurlar maşallah, qabaq belə döyürdü. Qabaq məsələn, Azərbaycanda, məsələn, belə baxadım, mən öyrəşmişəm, bilsən, az olsun, yaxşı olsun. Çoxluq verəsə başqa şeydir. Yəni ki, məsələn, qabaq Azərbaycanda məsələn, tək-tək deyirlər, Rubabası vardı, Şöketi vardı, nə bilim, Nərminə Məhmədov vardı, Fatma Mədəliyeva. Yəni, bu hər cür, məsələn, estradamızda Flora xanım vardı, Natavan Şeyxiva idi, İlhamə Quliyeva idi, sonra ki, həkimlər deyim, nə bilim, bələ də bu cürə ilə. Hindi, maşallah, o qədərdilər. Baxıram, hamısı adam, sən gözümsən çabuk. Onlara baxmıram heç, çünki... Eldar müəllim, siz bayaqdan adlar sayırsınız, istər xanəndələr, istər bəstəkarlar, istər ifaçılar. O dövrdə nəzərə alsaq ki, bir radio və bir televiziya var idi və sizin adını saydıqlarınızla yanaşı, indi müəyyən səbəblərdən adını qeyd eləmədiyiniz insanlar da var. Bir radio və bir televiziya üçün o dövrdə də çox uyumuş axı oxuyan. Və ya bəstəkar. Onlar bizi seçirdilər də, hər adam bıraxmırdılar oraya. Seçirdilər. Mən o vaxtı ikən ASTV-də musiqi redaksiyasında baş redaktor işləmişəm. Biz də bıraxmışıq hər adam, məsələn, ara oxuyanlar deyirdilər. Bugünlər maşallah, həmin o oxuyanlar gəlib olublar, hamısı xalq artistləridirlər.
Səməd Səmədov reklama lazım, yəni ki, reklama möhtac olmayan bir adamdı o vaxtı. 80-lərin axırlarında, 90-lərin əvvəllərində çox populyardı. Amma yəni toylarda efirə çıxmırdı. Məsələn, gəldi mənim yarıma, qayıtdı ki, bəs dəstirəm, bəs efirə çıxıb, dedim, sən o mahnıları ki, toylarda oxuyursan, onlardan çıxa bilməyəcəksən. Dedi, onda mənə repertuar yaz ver. Yazdım ona 6-7 dənə mahnı verdim. O mahnılardan çıxartdı, bu qızların telinə baxdım, o mahnı yazdım. Sizin də bəstəkçi mahnılarınızı? Verdim bu mahnını ona oxudu. Yəni ki, oynan, həm o da popülərləşdi, bu mahnı da popülər aldı. Yəni, bax bu cürəyə. Sonra getdi, Faiq Sücətdinov onun üçün yazdı bir belə silsilə mahnılar. Yəni, bu konsertləri çəkdi. Yəni ki, biz elementarın belə baxanda, yəni ki, toyxanada məsələn, ara mahnılar məsələn, adı ilə məsələn, oxunan, ara oxuyan deyirdilər. Bunlara məsələn, repertuar düzəldi, məsələn, bunların məsələn, normal bəstəkar mahnıları ilə bunları efirə çıxardırdıq. Yəni ki, normal da çıxırdı, normal da qəbul olunurdu. Mənim müğənnilərim var çoxlu, məsələn, də cavanlar gəldilər və mahnı verdim onlara, oxuyurdular. Görürəm ki, yoxdur bu mahnı, nə mahnı, nə özü. Slıçayını haradasa görürəm və yaxud görürəm ki, mənə zəng edir o adam. Deyir ki, da mən valla utanıram sizdən, deyirəm, niyə? Deyir, gedirəm kanallara bu sizin mahnılarına, mənə deyirlər ki, yox, bizə belə mahnı lazımdır, bizə şıdırıq belə veçolu mahnılardan götür gəlginə, bu lirik olmasın, istəmirik. Müğənninin, sənətkarın sənəti lirik oxumağına bilinir, tıqqalı ilə yox. Eldar Mansurov, Cəhanşir Quliyev, Faiq Sücəddinov. Vaqif Kərəzadə. Bəli, Vaqif Kərəzadə. Yəni, bu dörd bəstəkardan, həmin dövrün müğənniləri nə mahnı oxuyurdularsa, Həm mahnılar məşhur olurdu, həm ifaçılar məşhur olurdu. Bəli. Yəni bu tam biz də adımızı hələ onlarla qaldırmışdı. Amma sonra bir dövr gəldi. Sizin dördünüz də elə bir ki, biraz geri çəkildiniz. Xeyr. Bax, görürsünüz, necə belə danışırsınız. Biz geri çəkilməmişdik. Amma siz biz axıra qədər, biz axıra qədər dayanmışdıq öz pozisiyamızda. Çoxluq biraz başqa şey deyirlər də. O çoxluq bizi elə bir bitələdi, o tranşeyi deyirlər, tranşeylərə. Gəldilər, götürdülər efiri. Məsələn, bu həvəskarlar gəldilər, oxuyanlar da başladılar bunların mahnılarını oxumağa. Necə oxumağa? Məsələn, bu oxuyanları əksəriyyəti tanımışdı bizim mahnılarımızdan. Bir həvəskar gəldi, deyirdi, məsələn, bunlar bizə pul verirdilər, biz yazırdıq bunlar üçün mahnı. Və biz də çalışırdıq, yaxşı mahnı verək ki, biz bizim mahnılarını bunlar çıxsınlar, gəlir üstümə. Amma bunlar yox, bunlar tanındılar, aradılar, o bu sıx qıraqdakilər, həvəskarlar gəldi. Aha, başladılar bunlara pul verməyə ki, gələ, get mənim mahnımı oxu, bu filan qədər, gələ, get ən yaxşı aranjmanı çevir, gələ, ən yaxşı klipmeykeri ver, get televiziyonu kanalları ver, mən reklam elə. Bunlar bizdən çıxdılar, getdilər ora. Estradada, hər hansı bir janrda, musiqidə işi görənlər peşəkarlardırlar. Bu bizim işimiz idi. Mən idim, Cavanşir idi, Faiq idi, Vaqif idi. Biz eləyirdik, çalışırdıq yeniliklər eləməyə. Biz axtarıb tapırdıq yaxşı oxuyanları. Biz çıxardırdıq orada. Bizi hamımızı uzaqlaşdırdılar. Başlandı bazar. Bunlar bizdən hamısı başladılar uzaqlığa qaçmağa. Nədə, sizə pul verməsinlər də, mən cümlən elə gəlir çıxıb. Yəni, sizdən mahnı alanda mən pul ödürəm, amma kimsə gəlir mənə pul verir ki, al oxu. Hədəsə, onlar gəlməzdir, deyəcək ki, mənə başmağa gəlir, mən gedim pul verim mahnı alanda. Bəs keyfiyyət? Biz ki, onlar keyfiyyəti düşünmədilər. Hindi amma o oxuyanlar da hindi yoxdurlar, əksəriyyəti. Adlarını qeyd elədiniz Fəyvə, Qayb Zülfiyyə, Xambabayvə, Brilliantda. Onlar, axırı səhvə sizdən nə vaxt musiqi alıblar? 99, 98, 2000 və s. Onu ilə də o... Qutarıblar. Onlar artıq bizə pişmiş ifaçılardır. Onlar bizi bəyənmirlər də. O nəsildən sonra gələn ifaçılar var da. Burada Sevdəli Əkbərzadə var, burada Tünzəli Ağayeva var. Manana xanım sizin nə qədər mahnınız oxuyub, hamısı da məşhur olub. Yəni, bu ifaçılarda röya, bunlar... Sizə Natavan, Elnarə və s. və ilaxır. Onlardan sonra gələn, az bir fərqlə sonra gələnlər də sizə müraciət eləməyiblər. Ya başqa mövzuda danışaq? Anladım. Anladıq artıq hər şey. Başa düşdük. Gəlin başqa mövzuda danışaq. Babanızdan bəri musiqi sizin ailənizdə var. Sizdən sonra
ailə üzvlərinizdən heç kəsdə musiqiyə maraq? Yox, mən və mənim o kiçik qardaşım Elxan tarzı. Mən bir də qardaşım Elxandır, sonuncu musiqiçi, yəni ki, peşəkar bu işlə məşğul olmuşuq. Yəni, mən özünə belə uşaqlarımı qoymadım. Daha doğrusu, böyük oldum, getdim musiqiyə, 8 il oxudu. Sonra amma musiqini qoyub kənara, musiqinin hörməti yoxdur artıq. Sonra indi də nəvələrimə piyano çalmağı öyrədirəm, məsələn də, özləri üçün, yəni ki, musiqi məktəbinə qoymamışam. Özləri üçün çalmağı bacarsınlar, çünki musiqin dilin bilən adam, necə deyim, digər adi adamlardan, məhli gəlir ki, olmasa, iki barmağı da olsa, yəni ki, hündürdədir. Nəyə görə? Çünki musiqini təkcə, yəni ki, qulaq asmağının bir musiqiləndə ifa eləmək başqa şeydir. Belə bir fikirlər də var ki, yaxşı bəstəkarların məcburən və ya istəyərək geri çəkilməsi nəticəsində meydan boşaldı və o meydana gəldilər digərlər. Digərlər də belə düşünür ki, bəli, əslində belə də olmalıydı. Hər kəsin bir dövrü, bir zamanəsi var, yeni istedadlar da gəlməlidir və siz də ona şərait yaratmalısınız. Dürəm, balam, biz söz qabaqlar, yerindən duranı ulduz deyirdiniz, yerindən duranı əcdaha deyirdiniz, neyiniz deyirdiniz ki, məsələn, filan kəs gəldi, filan kəsi öldürdü, getdi. Yəni, bu söhbətləri işitmişəm mən, yəni ki, filan, məsələn, əldə qeyrimə kimsə yazan, o qadı çıxdı ortaya, efirlər zatda, bütün oxuyanlar, padrukası, dostu, məndən kimini, bunlar efiri götürdülər əllərinə və qeyrdə o qadı, Eldar öldü, Cavanşir öldü, filan kəs öldü, biz iyi ortada. Dedim, söz eləmişsiniz bunlarda, hindi gəlmiş, gəlin, kömək eləyin, bunların əlindən qaça bilmirsiniz. Dedim, o vaxtı bizdən soruşmuşdunuz, kimi ulduz eləyə, kimi eləmiyə. Dedim, o vaxtı biz götürəndə, məsələn, mən, Vagif, Cavanşir, biz götürəndə kimlərsə estradıya, hamı bilirdi ki, biz sənətkar götürürük. Söz amma götürürsünüz, kimin pulu var, kimin adamı var, onları götürüb gəlirsiniz. Sənətkar ayrı, bu ayrı. Pərdən deyir ki, söz davı vuruşun. Mənim 70-ə yaxın yaşım var, mən nə qədər vuruşmalıyam bunlarla? Kimi ilə vuruşun? Bir telekanala girirsən, girirsən içəri, bir manısı güllə, çiçəklə qarşılayırlar. Mən gəlirəm, ora mənə deyir, sən kimsən? Dəyərlər deyişib, adamları tanımırlar. Tanımayan adamlar qoyurlar. Hərdən deyirsən ki, məsələn, görürsən, kimsə yaxınlaşır. Başlıq, siz rejissorsunuz. Bələ baxıram, deyirəm ki, bərəkəllər, bu da mənim. Tanıyan adam deyil, görmüşəm sizi haradasa, televizyada bir-iki dəfə görüblər. Da bilmirlər, rejissoram, rəssamam, kiməm. Sən pozitiv şeylərdən danışacaqsan olur. Danışacaq. Çünki bayadan mənə qışdırırsan bu şeylərə. Yox, baxın, belə bir məsələ var. Öz sahəsində önəmli insanlar gəlib bu barədə nə fikirlər deyəcək. Bir də bəzi sənətkarların... Mən iş öyrədədir ki, bir də şeydir, nə fikirlər deyəcək də, deyirik fikirləri. Bizim fikirlərə qulaq asan yoxdur, bizi ilə məsləhətləşən yoxdur. Və bədii şuralar düzədirlər. Ona bədii şuralardır. Onlar neyi həll edirlər? Efrə kimi buraxıb-buraxmamağı, qabaq ələnçi idi. Bədii şuralarda, bədii şuralar deyirdə ki, filan kəsləri efrə buraxa-buraxmayan. İndikilər heç daxili yoxdur. Mən o şey deyirəm ki, bədii şura heç xeyri yoxdur. Onu buraxmaq lazımdır. Onsuz da heç yalancı sözdə qaldı. Niyə görə yığılırlar bunlar? Həftədə bir dəfə sədrlərin otağında salam ələkim yığılmışam. Baxırıq efrə, çox qəşək. Mən məsələ Eldar Mansurov, hərdən mənim ad günüm olanda telekanallar mənə dəvət edirdilər, gəldim. Məsələn, ad günündə mənim haqqında balaca sücret edirdilər. Gəlirəm deməli telekanal, deyirəm, kimlərlə deyirəm, biz filan kəslərlə istəyirəm. Yox, qoy olsun məsələ filan kəs olur, tanımış oxuyanlar. Demiş, tanımışlar oxuyub da 20-30 il bundan qabağa, 40 il bundan, 10 il bundan qabağa. Cavanlarla işləyirəm, onları da göstərim də, mən bunlarla indi işləyirəm, bunlar yaxşı oxuyanlardırlar. Özü də cavanlar nə cavanlardır, konservatoriyanı qutaranlardır, klasiklərdirlər. Yəni, ara mahnıları oxuyan döyürlər bunlar. Yəni, bunları götürüm, yox, bunları olmaz, bunlara icazə yoxdur. Mən sözümü deyəm adama, mən demişəm vaxtında, yəni yaracılığımla da belə də demişəm. Mən bu söhbətləri indi eləmirəm. Açın, baxın internetdə, yəni ki, qoymuşam köynə verilişlər. 80-ci illərin axırlarında mən bu söhbətləri edirəm, 90-cı, 2000-ci illər, 2010-cu illər, tamısınız eləmişəm, dəfələrlə. 30 il, 20 il fərqi yoxdur, neçə il bundan qabaq yazdığınız o mahnılar, bu gün də qulaq asılır. İş o yerdədir ki, mən başa düşürəm, qulaq asılır. Mən tək o ilə deyəmirəm ki, mən 30 il mahnı yazmışam,
Həb, söhbə budur. Da, i̇ndi daha yazmayayım heç nə. Yox. Yazıram. Mən istəyəm, təzə yazan yazılar. Tarixə düşmüş musiqilərdir. Görəm, ilk çıxıb verəm də. Ya da görsə, kiməsə apaya verəm, mahnımı gəlir. Təzə oxuyandı, oxuyub mahnımı gələ verir. Bir dəfə verir. Olurdu mu ki, o vaxtı da indi 3-4 bəstəkar bayaqdan deyirik, biri də siz idiniz. Olurdu mu ki, gəlirlər ki, Eldar, mən belə mahnı yaz, mənə elə mahnı yaz ki, mən lap məşhur olub. Filan kəsim mahnısından yaxşı olsun, üstün olsun, öz aralarında yəni bu. Mən o vaxtı Ağada daş yazdım, yarı məndə yarı sandım mahnısını. Üstü mənə qədər adam geldi, tökülüşdü ki, mənə bir toşlu bu mahnıda yazdı, babalar. Mən o mahnı Ağada daş yazmışam, o oxuyub onda, o onda alınıb yazdı. Gəlin sizin üçün başqa şey yazın. Yox, biz bu fason istəyirik. Dedim, yaxşı da puluna minnətdə. Yazırdım, üstə dördü mahnıda. Amma o döyürdü. Elə mahnılar tək-tək olunda ki, mən sən Rusların sözünü vıstırıyım. Yəni ki, o mahnı getdi. Bax, başlayırlar oxşamağa bir-birinə, düzgün deyir o. Siz müsahibələrinizin birində demişsiniz ki, Alim Qasımov ilk dəfə, sizin atanız Alim Qasımov ilk dəfə daha səhnəyə, böyük səhnəyə, atanızın dəstəyi ilə çıxdı. Alim Qasımov mənim atamdan da əvvəl çıxırdı. Hacı Qamidov Nazardan gedib edirdilər, amma ki, bunun radio fond zapislərini o vaxtı mənim atam kömək elədi. Atam bir gəldilər, getdi, Tahir Paşazada vardı radionun zampredi, onunla xaric elədi, sonra Elşad Quliyevdən xaric elədi ki, bu adam istedatdır, biz bunun sesini yazmaq lazımdır, radio bu adamı saxlamaq lazımdır bunu. Götürdü, gəldi elə Çinlən, alim, sən yazdı, mən də o vaxt səs yazma evində işləyirdi, bu vaxt mən yazmışdım bunları. Mən bilirəm bunu neyin üstünə götürüb gəlsən, jurnalistlərin tərsiməsə belə deyək, haqqı sallar. Yox, sizin verdiyiniz müsahibəyə nəsə? Başqa şey deyəcəksə. Sözüm neydi? Bax, bu cürə ilə gəldi. Sonra atam başladı alimin toya gedməyə. Sonra alimi götürdü, apardı üstünə Səmərqəndə. Alimi istedadı olmasaydı, atam üçün ondan onu yaxalıb qoymazdı. İstedadı vardı ki, atam onu götürdü, dedi ki, bunu daha da inkişaf edilmək lazımdır. Siz o sözü demişsiniz yoxsa deməmişsiniz, amma sizin müsahibənizdə belə bir cümlə var ki, Alim Qasımovun indi oxuduğunun muğama... Onu mən deməmişəm, onu səhər üçün jurnalistlər fırladı bunlar. Məsələn, sən muğamı, sən məqalanın adına neş baxırsan? Adına yox, içində oxuyun, gör, içində nə danışmışam mən alimlə? Alimlə başqa şeylə danışmışam. Başlığı oxumaq üçün... Bunlar cəmatini birlə vırmaqla məşğuldular. Sonra alimlə görüşdüm, dedim, alimə ki, bir səhər əmən qalmışdı, səhər əmənə də qalışdırdılar. Mən başqa şeydim, mən dedim ki, alim qaba oxuyurdu klasik Azərbaycan muğamları, hindi başqa şəkildə oxuyur o muğamları. Yəni ki, bir balaca Avropaya açılıb yollar bu cürə ilə, amma əvvəl klasik idi. Ses onda, savad onda, hamısı onda. Yəni, mən onu oxumağını pistəməmişəm ki, mən onca tərifləmişəm onu. Bugün oxuduğu başqa şeydir. Başqa bir şey də deyim. O vaxtı alim həştadın axırları idi, deyəsən, Vaqif Qarazadi ilə işləməyə başlayanda mənə bir güzən gəlir ki, Vaqif belə bir şey eləyir, mənə çağırıb ki, oyunla bir soxuyum, necə baxırsan, dedim elə. Getdi, oxudu, tab, əntiqə də çıxdı. Almaz Ələsgəri var, onun dueti. Almaz Ələsgəri var. Almazdan sonra Nailə Beydullayev ilə bilsən, mən müsahibə zaten çalışıram, verim, verəməyim ki, heç kimə. Mən verəndə də müsahibəni açıq edeyim. Mən baxıram, abırhayası olan jurnalistlərə çalışıram, müsahibə verim. Yəni, bilirəm ki, bunlar doğrudan səni başa düşürlər, nə deyilsə, onu yazacaqlar. Televiziyada, məsələn, kiminizə söhbət edirəm, sizinləsə danışıram. Bir də açıram internetdə, görürəm, mənim adımla müsahibə gedir nəsə. Əşim, mən bu saytı tanımıram, mən bunlara müsahibə verməmişəm. Bunlar kimdir mənlə? Efirdə sizin danışığınızdan müəyyən bir xəbər götürür, qoyurlar sayta. Yəni, götürür mənə bu haradasa çıxışımı, fırladır özü istəyən kimi, yerləri deyişir cümlələri zaten hamısı. Sonra bərə-bərə şeylər çıxır ortaya. 100% deyirəm ki, gələ bu verişəlində baxın, bilmərəm necə kəsim doğrayacaqsan. Buna baxanlar da, gələ gələcəklər, ha, Eldar bərə dedi, indi alimlə mən ikinci vitok başlayacaqlər. Mən başa düşmürəm bunları. Nə istəyirsiniz? Güya siz özünüzü göstərirsiniz ki, siz savadlısınız, siz ən çox oxudan jurnalistsiniz. Nə bilim, valla. Yəni, necə sizin sahədə, necə bütün sahələrdə, elə də bizim sahələrdə də yaxşı da var, pisi də var. Sənət ayrı deyil, sizin şov biznesiniz başqadır. Mən şov biznes adamı deyirəm. Amma şov biznesin yaradan insanların ifa elədiyi musiqiləri və onun yaranmasında olan dəstək... Kim yaradır şov biznesi? Bir də ədiyən görürüm.
Kim yaradıb? Mənim adım deyin. Müasir Azərbaycan şov biznesi. Yox, kim yaradıb? Da adım deyin. Klassik Azərbaycan musunu yaradan Üzeyir Beydir. Klassik Azərbaycan şov biznesi kim yaradıb? Mənim bəstəkarlardan. Bilmirəm kim. Sən yəni müğənnilərdən 90-cı illərin əvvəllərindən başlayıb da bu məsələlər Faiq Ağayev olsun, Brilliant Dadaşı olsun, Aygün Kazımov. Mən Aygün Kazımov ilə bunlarla işləyəndə bunlar müğənni idi, bunlar şov biznesi deyirdilər. Amma onlar yaradıblar. Yəni onların şovları, rəqsləri, geyimləri, danışıqları, yəni bu müasir Azərbaycan şov biznesinin təməlini, bunu özləri də deyir, bunu hər kəs də deyir ki, müasir Azərbaycan şov biznesinin, müasir Azərbaycan şov biznesinin təməlini məhz onlar qoydu. Hə, zamanında Zeynəb Xanlarova, Flora Kərimova, İlhamə Quliyeva, ondan sonra Nisə Qasımova, onlar başqa bir abuhavadır. Amma müasir Azərbaycan şov biznesinin təməlini qoyan insanlar Samir Bağırov, Faiq Ağayev, İlqar Xəyal, Brilliant Dadaş və Zülfiyə Xanbabayeva, Aygün Kazımova bu insanlardır. Hansı ki bunlar da ortaya, ərsəyə gəlib, sevilib, tanınıb və məşhur olub siz və adını qeyd elədiyiniz digər bəstəkarların mahnıları ilə. Hansı ki hər əlinizdən birini oxuyurdular və o dəqiqə həmin mahnı səhər gün məşhur olurdu. Sonra? Bunlardan yaranıb, kök. Bunlardan yaranıb və nəticə itibarilə də deyirlər ki, biz özümüzdən öncə gördüyümüz insanların müəyyən şeylərdə davamını gətiririk. Üzünün bu davam yuxarı mı gedir, aşağı mı gedir, düz xətt üzrə mi gedir, onu bilmirəm. Məsələn, şov biznesdə ifa olunan musiqilər nə qədər yaşayır? Sənətlə yazılan musiqilər nə qədər yaşayır? Baxın, müasir şov biznesdə oxunan mahnıların 90% maksimum bir ay. Sonra yoxdurlar. Hətta müğənni belə öz mahnısının ikincisini ardınca çıxardığında bəlkə də birincisi yadından çıxır. O başqa məsələdir. Mən Brilliant üçün bayatları insanda... Bütün dünyada səslənir. Bir daha, mən show business fikirləşmirdim. Brilliant onda show business bilmirdim olan şeydir, mən də bilmirdim. Mahnı idi, verdim, oxudu, getdi. Aygün Kazımovaya gecələr keçirib verəndə, yəni mən show business adı fikirləşmirdim. Aygün də show business fikirləşmirdi. Yəni, verənçi ilə neçə dənə mahnılar da... Bəs yarandı da, yəni, onu ilə yarandı elə. Siz bilməsəz də, istəməsəz də, təsəvvür eləməsəz də, məhz ona işləməsəz də belə, onların hamısı toplu şəkildə gətirdi, nəticə itibarilə onu yaratdı. Gəlin, razılaşaq ki, həmin dövrdə o müğənnilər arasında da böyük problemlər, qalmaqallar, anlaşılmazlıqlar olub. Bunu siz hamıdan yaxşı bilirsiniz. Və bunlar sizin yanınızda olub, sizin gözünüzün qabağında olub. Və məhz bu nəticə itibarilə gətirib buna çıxardıb, yaranıb, yaradıblar. Yəni bilmədən, istəmədən olsa da belə, bəlkə də bu gəlib buna çıxıb. Bayaqdan dörd bəstəkarın adını qeyd edir də sizin həmkarlarınız, sizin sənət yoldaşlarınız. Sizə belə bir sual versəm ki, baxıb, sizdən əlavə o üç bəstəkarın adını qeyd edir. Onların yaradıcılığında ən çox bəyəndiyiniz musiqilər, ifalar, bəstələr, mahnıdan söhbət gedir. Bəstəkar olmasa da bir tamaşaçı olaraq, dinləyici olaraq. Mən öz mahnılarının əksəriyyətini heç adlarını bilmirəm, ona qalsa, yəni ki, onların mahnı adları onda bir şeyin yadında deyil, bilmirəm. Amma onların həm üslubunu yaxşı bilirəm o bəstəkarların, həm də ki, digər mahnılarını çox yaxşı bilirəm. Yəni ki, musiqini eşitək kimi bilirəm, dedim və onların yazdığı musiqilərdən xoşum gəlir mənə. Günün bugünə qədər də deyilir? Bugünə qədər də. Mən məsələ açıq, Vagif Kərazada ayrı musiqiləri var ki, mən heç deyə deyişmərəm, məsələ, doğrudan mələzət edir onlar. Cavanşirin özünü nə qədər da? Cavanşirlə biz bir yerdə səs yazma evində işləmişik və mən dəfələr də olub ki, məsələ, özü müğənni ilə mahnı keçəndə mənə deyir ki, da ki, sən Pultun dağında sən yazgınla eşitmişəm o mahnı. Və yaxud da onun tamaşalara yazdığı, filmlərə yazdığı musiqilərdə gəl kömək edirdim. Məsələn, oturdum yanında, deyəndə oturub yazırdım mən, o orkestrinlə, oxuyanlarla məşq edirdi. Yəni, o mahnılar bu cür ilə. Faiq Sücətdinovun da mahnılardır, mən bizim estrada orkestrini yazmışam. Bunlar hamısı yadımdadırlar mənim. Adını qeyd elədiyimiz müğənnilər var. Onlarla münasibətiniz indi də var, yaxşıdır. Hamısını aram yaxşıdır müğənnilərim. Yəni ki, deyil, yəni... Zəyləşirsiniz, görüşəndə görüşürüz. Hərdən redkarlarda zəyləşirik. İndi də ki, təzə bir hoqqa çıxıb, İnstagramda. Hərdən İnstagramda, məsələn, bir-birimizi orada göndər, like deyirlər, nə deyirlər. Like anı çəkirik. Bir deyirik, kimsə nəsə yazmır, yazışırıq orada. Eldar müəllim, siz bəstəkarlığa təzə-təzə başladığınız dövrlərdə, sizdən öncəki o bəstəkarlar, heç onların yanına gedib, məsləhət alıb, mahnılarınızı göstərib, hər hansısa bir fikir almışdınız?
Mən konservatoriyada oxuduğum illərdə, 5 il oxumuşam konservatoriyada, Cövdət Hacıyev sinifində. Mən orada aldığım təhsili, savadı nə almışam, nə öyrənmişam. Yəni ki, konservatoriyanın divarlarında olub. Konservatoriyanı bitirəndən sonra mən müəllimimin yanına elə-belə gedirdim. Yəni əsərlərini daha göstərmirdim. Nəyə görə? Çünki mənə nə lazımdır, mən hamısını öyrənmişəm orada ondan. Mən konservatoriyanı bitirəndən sonra artıq diplomlu, yəni ki, peşəkar, bəstəkar sayılırdım. Və mən belə düşünürdüm ki, və hindiyəcə də belə bilirəm ki, əgər sən peşəkar, bəstəkarsansa, sənə heç kimin sözü lazım deyil, sən özün geyib biləsən. Amma peşəkardan gedir sözü. Bir o qədər də istedadını qəbul eləmədiyiniz bir adama müğənnidən söhbət gedir. Mahnınızı verərsiniz? Vermişəm mahnıları, indi yox. Qabaq 90-cı illərdə. Hə, anladım. Yəni ki, vəziyyət çətin də ağırdı, heç yerdə işləmirdim, eləmirdim. Yəni ki, belə... İndi yox mu? İndi yox. Gəlir ya, mən hələ bugünə qədər heç kimi yox deməmişəm, heç kimi qapından yol salmamışam. Gəlib ki, oxumaq istəyirəm, deyəm, bir ağzı varıb, yenə baxın, gəlir, nə oxuysa. Oxuyur, lap yabırçılıq olanda, onu da gəlir, zarafatla, hörmətlə, belə bir ümidlə, zadla buna yol salmışam, gəlir. Amma ki, bir bağlıca imkanı məsələn ki, yaran var məsələn, bundan isə dartıb çıxartmaq olar, yəni ki, oxumağından, yəni bu cürəyinə. O adamlara əl tutmuşam, hamısına özü də havaya vermişəm mahnıları hamısını. Hamısına mən çalışıram, bax, indi bax, kimlərlə işləyirəm, get soruşkən ki, hansı mənə bir köy pulu, heç kimlə. İndiki mahnılar, bax ki, nə özün, hamısı ingilis mahnılardır, Azərbaycan dilində. Yəni sözləri Azərbaycan yazırlar, bütün bu mahnının özü, aranjumanı hamısı Azərbaycan, iyi gəlmir oradan. Vüqar Cəmalzadə, Rəhim Rəhimin qəbul imtihanında siz oturmuşdunuz və siz qəbul eləmişsiniz. Mən qəbul eləməmişəm, Arif Məlikov qəbul edirdi. Mən səlahiyyətli nümayəndə kimi prezident aparatına həmin o imtihanda, qəbul imtihanda iştirak edirdim. Yəni, qaba belə, yəni ki, imtihanların necə imtihan indi nəzarətçi kimi. Şəffaf zat keçirilmiş. Yəni, bir navridatil. Nəzarətçi olur. Evəncə, oturmuşdum, baxırdım. Yəni, o vaxtdan mən bu iki dər uşağı yadında saxlamışam. Bax, bunlar ikisi doğrudan Azərbaycan estradasında mahnında nəsə edə bilərdilər. Rəhim Rəhimli və Vüqar Cəmalzadə. Bəli, bəli. Mənimlə çox qonaqlar həm söhbət olur. Mən hər bir qonaqda nəsə öyrənirəm, yeni şeylər öyrənirəm və mənə həqiqətən də hər qonağın xüsusi özəlliyi var. Hər kəs özünə görə xüsusidir və onun fikirləri, yanaşması, söylədiyi şeylər. Sizdən də həmçinin. Verilişimizin bu anında bizim belə bir verilişim, belə bir xırda, balaca bir məqamı var. Bu məqam da belədir ki, veriliş boyunca mən bizim qonaqlara sual ünvanlayıram. Verilişimizin bu anında qonaqlarımızın mənə bir sual vermə imkanı var. Bizim verilişimizin bir məqamıdır. Siz onu beyninizdə bir götür qoy eləyənə qədər. Yox, mən sualınıza deyişim. Bir sual. Sən sualı mənə ver, mən sənə cavabı veririm. Aylardır bizdə bir qanunda qonaqlar bir sual, ürəyindən keçən. Keçmir, heç deyim. Heç nə keçmir. Saat heç nə keçmir. Heç nə keçmir. Baxın, Eldar Mansurovun da mənə sualı belədir ki, heç bir şey, uzun ömür, can sağlığı. Və onu da söyleyeyim ki, hörmətli tamaşaçılar, siz hər zaman olduğu kimi MTV Azərbaycanda söhbətsiz verilişinə Ivy Garden Otel'in sponsorluğu və dəstəyi ilə baxırsınız. Bizim dostlarımız haqqında mən sizə ətraflı məlumatı irəliyən dəqiqələrdə hər zaman olduğu kimi yenə diqqətinizə çatdıracam və gözünüz diqqətiniz də yenə də bizdə olsun. Sual tapdım, dedim. Hə, buyurun. Söhbətsiz. Hə, söhbətsiz. Sizin verilişin adı söhbət, siz ayrıdır, nasıl ki bir yerdə də söhbət. Əslində bizim verilişdə, yazılışda baxırsınız. Hə, əsas ol. Bizim verilişin adının yazılışına baxsanız görərsiniz ki, bir yerdə yazılıb ad. Amma o siz məsələsində s böyük hərfləndir. Yəni... Çünki mən əvvəl başlayandan isə dedim, istədim, deyim sənə ki, söhbətsiz veririk, biz olur, mənə üç danışıq. Əslində, söhbətsiz həm də ona görədir ki, bizim söhbətlərimiz digərlərinə həm bənzəmir, həm də ki, bizim söhbət siz. Yəni, söhbət məhz burada Eldar Mansurovdur, yəni sizsiz. Təzə Azərbaycan dili çaldırsınız da, söhbətsiz. Yox, əslində bu, siz demiş, iki məntiqli. Təzə sözdür də. Olur da, yenilik, təzəlik hər səhədə var. Qabaq 80 deyirdik, indi 80 deyirik. Yəni, olur.
Eldar müəllim, maraqlı səmimi söhbətə görə çox sağ olun. Əslində, qonaqlarla söhbətdə olanda, ünsiyyətdə olanda ən önəmli məqam səmimiyyətdir. Və bu səmimiyyət sizdən bizə, bizdən tamaşaçılara keçdi. Mən həmişə deyirəm ki, adamı düzgün başa düşsünlər. Mən nəyə görə açıq, çox vaxt, əksər vaxtlarda mən uzaqlaşıram, mən çalışıram, heç nə müsahibə verir, nə danışım, heç nə. Çünki bizdə değişib hər şey, yəni dəyərlər değişib. Qabaq, məsələn, hərdən məsələn, baxırdıq Arif Məlikov, Tofiq Quliyev, Rauf Hacıyev, sambalı kişilər vardı. Bunlara bu suallar verə bilməzdilər. Bir dəfə, bir də jurnalistlə, bir də 90-ın əvvəllərində idi müsahibə seyrədi. Gəldi, diktafonu qoydu qabağıma, danışdı. Gördüm ki, çox savadsız bir adam, bir qız xeylaq idi. Başladım buna xırdalamağa, başa salmağa ki, filan şey belə, filan şey belə, filan şey belə, filan şey belə. Bir də gördüm, bir dənə məqalə çıxıb. Mən nə danışmışam diktafona, hamısını o cür, necə, bunu çıxırdan, hamısını köçürdüm, qoyub ona. Deyirəm, qız, sən redaktorsan, kimsə, özü istəmişsiniz də bələdən. Mən bu şeylərə baxıram, mən görürəm ki, bizim hərdən rus dilində, ruslar var, rus dilində yazırlar müsahibəni. Onlar çox qanacaqlıdırlar, onlar əsl redaktorlardırlar, əsl jurnalistlərdirlər, onlar bilirlər. Neyi necə yazmaq lazımdır, kimi necə təqdim eləmək lazımdır. Yəni, yaxşı necə var, pisə döndərmirlər. Bizim Azərbaycanda çox əfsus ki, tərsinə fırladırlar çox vaxt. Əslində, mən sizinlə razıyam, amma bir şey də demədən keçə bilmərəm. Belə tip insanlar hər sahədə var. Necə sizin bəstəkarlıq sahəsində qeyri-peşəkarlar var, hansı ki onlar özlərini, siz demiş, krutoy göstərmək üçün irəli keçir və nəticə itibarilə yaxşı bəstəkarlar abrına həyasına sığınır biraz. Siz bayaq da söylədiniz ki, kənara çəkilir və s. və ilaxır. Necə ki, müğənnilər içində yaxşı oxuyanı var, amma səsi olmayanlar və ya tamam aidiyyatsız musiqi oxuyanlar daha çox gündəmdədir. Necə aktorlar içində və s. və ilaxır. Bu sahədə də bu var. Bu, hər zamanda olub. Var və təəssüf ki, olacaq da. Sadəcə olaraq, yaxşını pisdən seçmək məsələsi qalır. O da hər insanın özünə qalan bir məsələdir. Ona görə də mən bir daha sizə təşəkkür edirəm. Minnətdaram səmimi söhbətiniz üçün. Mənə açığı çox xoş oldu. Həqiqətən də xoş oldu. Açığı heç elə bir veriliş çəkmirdik. Həqiqətən də bir oturub bir masa arxasında kamerasız falan söhbət edirdik. Mən arzu edirəm ki, Eldar Mansurov adı, Eldar Mansurov musiqiləri, yeni musiqiləri hər zaman olsun. Mən şəxsən də düşünürəm və mənə ilə də əminəm ki, çox insanlar razıdır ki, Eldar Mansurov Azərbaycan musiqi mədəniyyətində etdikləri, musiqi tarixinə düşmüş musiqilər və hələ də olacaq və bu beyin, bu musiqi qələmi bizə lazımdır, önəmlidir. Ona görə Allah sizə can sağlığı versin. Hər zaman var olun. Necə varsınızsa elə də qalın. Və yaşdan sonra daha değişmirlər. Həyat bu. Və mən sizə bir daha təşəkkür edirəm. Verilişin sponsoru Ivy Garden Hotel. Hər birinizə yaxşı bəllidir ki, verilişimizin sponsoru Ivy Garden Hotel-dir. Ivy Garden Hotel şəhərimizin mərkəzində, çox əlverişli bir yerdə və hər kəsə yüksək səviyyədə xidmət edə biləcək bir nöqtədə yerləşir. Ivy Garden Hotel-ə daxil olan uşaq əyləncə mərkəzi, spa mərkəzi və restoranlar da hər zaman sizin xidmətinizdədir. Odur ki, hörmətli şəhərimizin qonaqları və sakinləri, özünüz və bütün ailə üzvləriniz qonaqlarınızla bir yerdə hər zaman Ivy Garden Hotel-ə və ona daxil olan restoranlara gəlib istirahət edə bilərsiniz. Hörmətli tamaşaçılar, söhbətsiz verilişi yavaş-yavaş öz işini bitirir bu həftəlik və bugünlük. Hər birinizə təşəkkür edirik. Eldar Mansurov idi bugün bizim qonağımız və gələn həftədə yenə də hər zaman söylürük, yenə də təşkil edirik. Növbəti maraqlı, sevdiyiniz qonaqlar sizin qarşınızda olacaq. Gecəniz xeyir olsun.